Salam əziz izləyicilər. Nərdivansı layihəsi növbət saytda. Hoş gördük sizləri. Yəni bir əlin yerini digər görə bilər, görmədə. Öncə salamlayıram sizi Xəzər bəy. Bizim hörmətli müəllimlərimizi salamlayıram. Sualım sizə bucaqdır. Görüntü gözümün qarşısına canlandı. Pioner. Sizin fikrinizcə bunun səbəbi nədir? Münasibətinizi bilmək istərdim. Olsun məktəb illəri, olsun universitet. Qonağımızı salamlayıram və işlərində uğur arzulayıram. Müəllim şagird münasibətləri, əlaqələr necə tənzimlənir? Sonradan psixologiya müstəqil bir təlim formasını aldı. Azərbaycan dili və ədəbiyyat müəllimi. Rövşən bəy, belə bir sualım olacaqdı. Mərhaba, mən Nurten Akkuş. Dünyanın ən iyi 10 öğretmen arasında girən ilk Türk öğretmenim. Bir layihə düşünmüsünüzmü? Valideynlər necə cəlb edə bildiniz? Biz o insanlara necə yaxınlaşmağın yollarını tapmalıyıq. İnsanların bu tür rəftarının səbəbi nədir? Qadınların problemlərini daha çox işıqlandırırsınız. Başda valideynlərim olmaqla bütün müəllimlərimə hər birinə təşəkkür edirəm. Belə bir fikir səsləndirmişdiniz. Sualım belə olacaq. Sən demə adil kənd müəllimi ol. Baş qəhrəmana necə bir obraz verərdiniz? İbtidai sinif müəllimiyəm. Bu suallar çoxdur. Çalışacağım o suallara bir cavab verməyə. Verəcəyim sual o dərər romanından bağlıdır. Necə oldu ki bu fikirə gəldiniz? Sağ olun. Növbəti saylarımızda görüşənə qədər.